Məşhur alim Səyyah Abix vaxtıkən öz qeydlərində yazmışdı ki, kim ki Tərtər çayı boyunca Kəlbəcərdə gəzməyib, İsveçrənin gözəlliyinə yalnız həmin adam aşıq ola bilər. Elə mən də ayağı ilk dəfə bu torpaqlara dəyən biri kimi deyə bilərəm ki, illər uzunu Kəlbəcərin gözəlliyi, təbiətinin füsunkarlığı haqqında deyilənlər, yazılanlar onun mahiyyətini tam ifadə eləmirmiş. Bircə dəfə gəlib görmək lazımmış. Kəlbəcərdəyik, Murovdağda, Ömər aşırımında. Azadlığın xoşbəxtliyini, doğma yurt yuvasına qovuşmağın bəxtəvərliyini yaşayan Kəlbəcər sakinləri ilə birlikdə. Biz çox xoşbəxtik. Biz bax buranı bugün gördüyümüzə görə, Kəlbəcərin bu işğaldan azad olmuş zonasına gəldiyimizə görə, Ali Başkomandana, şəhidlərimizə, bütün əsgərlərimizə Azərbaycan uğruna borcluyuq. Qarasını alım onunla. Şəxsən elə bil ki, mən yuxudayım, hələ inana bilmirəm ki, mən Murovun kəlləsindəyəm, Murov dağının başındayım. İnana bilmirəm. Amma fakt olaraq ki, sizin də qarşınızda biz Murovun başındayıq və yenə də adam o hissləri keçirəndə kövr eləməyə bilmir. Yəni Allah dövlətimizi var eləsin, həqiqətən. Bax o hündürdə olan ev bizim evdir. Ev demək olmaz ona. Çünki erməni mənfurları, erməni düşmənlərimiz məhv eləyib. 14 yaşımız, 15 yaşımız vardı biz buradan gedəndə. 93-cü ildə aprel ayının 1-də hər şeyimizi demək olar ki qoyub bir dənə əynimizdəki paltarla Mirov yoluna doğru üst tutduq. 3 gün piyada yol gedəndən sonra nəhayət bu şeyə, Toğanaya çatdıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənim də qardaşım şəhid olub. Yəni danışa bilmirəm. Mən güman eləyirdim ki, gün gələcək, torpaqlarımız işğaldan azad olacaq. Mən gedib atamın məzarını ziyarət eləyəcəm. Atamın məzar daşına vurulmuş şəkil salamat olacaq və mən o şəkili çəkib böyüdərək evimizdə bir xatirə saxlayacağam. Amma 28 ildən sonra torpağımız işğaldan azad olundu. Amma təəssüf ki, düşmən vəhşicəsinə atamın, burada isə əmimin məzarını gülləbaran edir. Bax, budur erməni vandalizmi. Ermənin sifəti budur. Ermənin varlığı budur. Ermənin varlığı, bax bu, ovulmuş daşlar kimi xırda-xırda qum dənəciklərinə də dəymir. Erməninin nə deyim, söz tapa bilmirəm. Yəni, aprel ayının 18-də Kəlbəcərin işğalından, Başlıver kəndinin daha da dəqiqi işğalından 18 gün sonra erməni hərbi bölmələri kəndə hücum edərək o insanların, mülki əhalinin sığınacaq yerini məyyənləşdirir. Həm sevinlik, həm kədərlənik. Ona görə sevinlik gəlib atabı torpağımızı ziyarət edirik. Kədərlənik gəlib evdə heç nə görmürük. Dağılıbdır, vəhşilik, erməni vəhşiliyini görürük. Ancaq vəhşilik. Biz necə qoyub keçmişdik? Gəlik necə görmüşük? Heyf. Yəni bu cür ümumiyyətlə təsəvvür edirik də. Kəndi bu cür təsəvvür eləmirdik. Çünki kənd bizim yaddaşımızda, gözümüzün yaddaşında, ağlımızda qoyub getdiyimiz bir formada qalmışdı. Çox təəssüflər olsun ki, elə bir düşmənlə biz müharibə aparmaq məcburiyyətindəyik ki, onlar ümumiyyətcə vandalizmlə məşğuldurlar. Onlar ümumiyyətcə, belə deyək, insanlığa sığmayan bir vəhşiliklə məşğuldurlar.